dostlar, deməli gəldim elə Soldak adlanan ərazinin kampqraunduna. Burada 2 dənə loop var idi. Birincisində demək olar ki, hər yer dolu idi. İkincisində də 2-3 dənə yer qalıb. İndi hafırlandım ki, daha hündürdə bir yer tapım. Amma bütün o yerlərin hamısı əvvəldən tutulub. Əvvəldən indi daha doğrusu 1-2 saat tez gəlsəydim şey deyə bilərdim, tapa bilərdim. Mən də gəldim, elə burada saxladım. Yəqin ki 47 nömrəni götürəcəm. 47 buradır, 48 ora. Yəqin ki elə yola yaxın olan hissəni götürəcəm ki rahat olsun. Günlüyü 25 dollardır burada. Amma bir şey yaxşıdır ki həm yaxınlıqda şəlalə var, qeyb görmək olur. Həm də hot spring. Hot spring səhərlər daha çox çıxdı. Yəni vaxtını səhər yazmışlar. Bu da solda hot spring ilə bağlı məlumat. İndi onu oxuyacam, görüm nə deyirlər. Amma əvvəlcə günlük 25 dollar olan ödənişi edeyim ki sonra gəlib cərimə filan yazmasınlar. Buna görə qələm qoymuşlar deyəsən. Qələm yoxdur. Nəqdə 21 dollarım vardı, qalanım qəpiyim vardı. 25. Fərqin əki pul puldur da. Dələlər gəlib çıxıb üstünə yeyiblər. Qərara gəldim ki, bugün özümü çox da əziyyətə verməyim. Bir müddət əvvəl aldığım Steam Beef Rusların sözünün önündəsi qaviyyətli ilə Rus marketdən almışdım. Onu pişirim, ona görə biraz isidəcəm. Bundan əlavə də salat hazırlayacağım yanına, dürənç salat kimi. Salat, çörək, qaviyyətli ilə. Bu günü belə bir sadə yeməklə yola verəcəm. Şəhsə pişib, salat da hazırdır. Bu arada qaynasın, suyu çəkilsin. Ondan sonra çörəyim nə var? Olacaq ləzzətli. Yeməyimi yedim, qabları təmizlədim,
sonsuz anda her şeyi təmizlədim. İndi buradan cəmi 5-10 dəqiqə aralda solda adlı şəlalə var. Dedim bu topladığım enerjini orada şəlaləyə bir cığıra gəzməklə sərf edeyim. Ondan sonra həm də dedim Hot Spring'in resortu ilə bağlı dedim görüm saat neçədə açılır, neçə qədər açılır, qiymət nədir, şərtləri nədir, COVID-lə bağlı bəlkə müəyyən qadağalar ola bilər. Onu öyrənim, sonra yenidən gəlim burada. Çox heyif ki, uzaq qalmaq olmur, yoxsa əsl uzaq qalıb günü başa vurmalı gün idi. Amma gün batmadan yenidən bura gəlib gün batını izləyə-izləyə bu gün də belə sonlandıracağım. İndi isə gedək şəlaləyə.